Özünü verir uca dağlar başına. Dərəsi var, yamacı var, düzü var. Qoy dolansın qoşa çaylar boynuna. Nəğməsi var, söhbəti var, sözü var. Gəz doyunca, cığır açıq, yol açıq. Bir nəfəsə dərəyə düş, yala çıx. Hər binədə neçə çadır ala çıx. Hər bulağın neçə qaynar gözü var. Bir çiçəklə qışı bahar saymaram. Ev gülündə bahar ətri duymaram. Saatlarla baxmaq ilə doymaram. O yerdəki təbiətin özü var. İç suyundan buz bulaqlar baldadır. Bulud ötdü, bir tufanı daldadır. Vəfasızdır, dağ havası aldadır. Təbiətin qəfil dönən üzü var. Fikirlidir zirvə çatıb qaşını. Hesablayır bu dünyanın yaşını. Lale əyir sinəsinə başını. Yanağında bir həsrətin izi var. Harda dağ var, hafiz baxış başdadır. Fikri zikri dərədədir, daşdadır. Mən saymıram qocalıqda həştadır. Hələ ömrün 90-ı var, 100-ü var.